Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Rusiyanın zəif müdafiə olunan qarnizonunu gücləndirməyə çalışdığı Ukraynanın İlan adasında döyüşlər davam edir. Məlumatı Böyük Britaniya kəşfiyyatı yayıb. Məlumata görə, Ukrayna bayraqdar pualarının yardımı ilə Rusiyanın hava hücumundan müdafiə vasitələri və təminat gəmilərini sıradan çıxarıb. Moskva raket kreyserinin itirilməsi ilə Rusiya donanmasının geri çəkilməsindən sonra Rusiyanın Qara dənizin qərbinin gəmi ilə müdafiə təhcizatı minimuma enib. Rusiyanın İlan adasında qarnizonu gücləndirmək cəhdləri Ukraynaya Rusiya ilə döyüşlərdə və texniki məhv etməkdə böyük imkanlar yaradır. Rusiya strateji qanadlı raketlərin, hava hücumundan müdafiə sistemi və sahil müdafiəsinin yardımı ilə adada mövqeylərini möhkəmləndirsə, Qara dənizin şimal-qərbində üstünlüyə nail ola bilər. Britaniya kəşfiyyatının məlumatında belə deyilib.